Bu o kadar da asan da olmayan, THST ve en asas uşak ölümlerinin minimal seviyeye çatdırmak için avtomobil sənayesinde her zaman bu istiqamette yeni prosesler gedir. THST yüksek seviyede yoxlanması için bu ərazidə yüksek seviyede yoxlanış geçirilir. Matthew Avery bugün 3 model üzerinde 2020-ci ilde daha çok hansı modelin Safety Award galibi olduğunu gösterecek. BMW 3 seriyası. Burada müxtəlif avtomobiller test olunur. Bu haqda nə deyə bilərsiniz? Bu maşın çox gözəl EEV sisteminə malikdir. Automatic Electric Vehicle sistemi, avtomatik əyləc sistemindən istifadə edilir bu avtomobildə. Eyni zamanda avtomobildə olan radar qurğuları hiss edir ki, təhlükəsizlik anında əgər özünüz müdaxilə etmirsinizsə, avtomatik EEV sistemi asfaltda təhlükəsizlik işıqları yandıraraq nəqliyyatda olan vasitələrin də təhlükəsizliyini təmin etmiş olur. CLA Mercedes Sport modeli 2019-cu ildə təhlükəsizlik yoxlanışında uğurla keçən avtomobillərdəndir. Bu model üçün nə deyə bilərsiniz? Çox yaxşı, yalnız əksik olan tərəf, əgər sürüş zamanı avtomobilə fikir verməyən birisi üçün bu təhlükə yarada bilər. Amma həyat qurtaran sistemdir. Tesla 3 modeli 2019-cu ilin yüksək təhlükəsizlik sistemlərində qazanan digər avtomobillərdən biridir. Bu avtomobil təhlükə zamanı səsidir. Bildiyiniz üzrə dünyada hər il 18 minin üzərində sərnişin ölümünə səbəb olur avtomobillər. Bu avtomobillərdə isə səslə qurulan avtomatik əyləc sistemi həm xəbərdar edir, həm də avtomatik əyləc sistemini təşkil edir. Bəs bu 3 avtomobil arasında ən yüksək göstəricini hansı avtomobilə vermək olar? Belə mənim fikrimcə bu BMW 3 modelidir. Yalnız bu da bilinən məşhur gerçəklərdən ki, BMW modelləri hər zaman yüksək baxım və xidmət tələb edən avtomobillərdir. Lakin buna baxmayaraq, BMW bu testdə yüksək uğurla keçmiş oldu. Baxdığınız üçün təşəkkürlər. Videonu dəyərləndirmək adına bəyənməyi, paylaşmağı və rəy yazmağı unutmayın. Təşəkkürlər.